Sən onları Rəbbinə ibadət etməyə dəvət et. Həqiqətən, sən ən doğru bir yoldasan. Əs-səlamu aleykum və rəhmətullahi və bərəkətuh. Əziz, qiymətli tələbələr, Allah Taalanın müvəffəqiyyəti, onun yardımı və köməklici ilə bugün sizlər ilə ərəb dilində aqil və qeyri-aqil isimləri öyrənəcəyik. Ərəb dilində isimlər aqil və qeyri-aqil olmaqla iki qismə bölünürlər. Aqil isimlər insan və insan mənası daşıyan isimlərdir. İnsan və insan mənası daşıyan isimlərdir. Bu isimlərə həmçinin şuurlu isimlər də deyilir. Əqli, şuuru olan isimlər də deyilir. Aqil isimlərə misal olaraq, məsələn, Muhammedun, Məhəmməd, aqil isimdir, şuurlu isimdir. Vələdun, oğlan uşağı, aqil isimdir. Tabibun, həkim, aqil isimdir. İmamun, imam, aqil isimdir. Ona görə ki, bu isimlər insan və insan mənası daşıyırlar. Həm vələdun, oğlan uşağı, həm tabibun, təbib, həm imamun, imam, insan və insan mənası daşıyan isimlərdir. Talibun, tələbə, muallimun, müəllim. Bütün bu isimlər aqil isimlərdir. İnsan, insan mənası daşıyan isimlər, şuurlu isimlərdir. Qeyri-aqil isimlər isə insan və insan mənası daşımayan isimlərdir. Şuursuz isimlərdir. Əqli qabiliyyəti, düşüncə qabiliyyəti olmayan isimlərdir. Məsələn, kitabun, kitab, qeyri-aqil isimdir. Şuursuz isimdir. Ona görə ki, düşünmə, təfəkkür etmə qabiliyyəti yoxdur. Həcərun, daş, qeyri-aqil isimdir. Həqibətun, çanta, qeyri-aqil isimdir. Şuursuz isimdir. Səətun, saat, qeyri-aqil isimdir. Bura həmsinin əlavə etmək olar kursiyun, oturacaq, məktəbun, yazı stolu, bəbun, qapı, beytun, ev. Bütün bu isimlərin hər biri qeyri-aqil, şuursuz isimlərdir. Bugün biz öyrəndik ki, ərəb dilində isimlər aqil və qeyri-aqil olmaq ilə iki qismə bölünür. Aqil isimlər əqli düşünmə qabiliyyəti olan isimlərdir. Şuurlu isimlərdir. İnsan və insan mənası daşıyan isimlərdir. Qeyri-aqil isimlər isə əqli qabiliyyəti olmayan, təfəkkür etmə, düşünmə qabiliyyəti olmayan isimlərdir. İnsan və insan mənası daşımayan isimlərdir. Hər birinə aid nümunələr qeyd etdik. Allah Taala bizləri eşidib faydalanan qullarından etsin. Amin.